Hamı danışır ki, Energizer artıq PUBG Mobile oynamayacaq, daha YouTube'a video yüklənməyəcək. Bu barədə danışmaq istəyirəm sizə. Hər kəs salamlayıram. Yeni videoya xoş gəldiniz dostlar. Bu günlərim məlumatlı bir videomuz olacaq. Çünki hamı danışır ki, Energizer artıq PUBG Mobile oynamayacaq. PUBG Mobile-a atır gedir. Daha YouTube'a video yüklənməyəcək. Bu barədə danışmaq istəyirəm sizə. Çünki çox adam mənə sual verir, doğrudurmu, doğru deyilmi, atacaqsan, atmayacaqsan, vəbşi ümumiyyətlə bu kanalın gələcəyi nə olacaq, Azərbaycanlı gaming nə yerdədir, istəyirəm bunlar barədə sizlə danışam, kimə maraqlı deyilsə artıq çıxa bilər, çünki bu günlərim oyun olmayacaq, ancaq lobbydə söhbət eləyəcəm, əgər maraqlıdırsa, əgər doğrudan fanatsızsa, Energizerin videolarını bəyənirsinizsə, bu videonu axırı kimi izləyəcəksiniz, bəyənəcəksiniz və bir yerdə qərar verəcəyik. Mən yox, sizlə bir yerdə qərar verəcəyik və ümumiyyətlə kanalın taleyi nə olacaq. Ona görə çox xahiş edirəm, yoldan keçənlər hələ belə baxmasın bu videoya çıxsınlar, getsinlər və sırf fanatlar burada qalsın. Məsələ nədir? Məsələ odur ki, Azərbaycana dəstək yoxdur. Ümumiyyətlə dəstək yoxdur gamingə, ümumiyyətlə dəstək yoxdur futbola. Qarabağın qapçısını tərifləyirdilər, bomba kimi qapçısan, zorsan, əlasan, 3 dənə top buraxan kimi söhüb batırırlar. Bu da Azərbaycan, başa düşürsünüz və çalışmaq lazımdır ki, bu cür olmayaq. Biz çalışmalıyıq ki, bir-birimizi dəstək olaq, bir-birimizə dayaq olaq, bir-birimizi qabağa verək. Mən başa düşürəm, məzarçı məndən məşhurdur, barçı da məndən məşhurdur. Amma mən bugünkü gündə Azərbaycanda gamingi qabağa verirəm. Çalışıram, qəşəng maraqlı montajlar eləyəm ki, fiyyətli səs eşidəsiz, musiqi, oyunlar, videolarda söhür-söhüməyək, maraqlı videolarımız olsun. Gedib, misal üçün, maraqlı, bahalı hesab almışam ki, siz məni izləyəndə görəsiniz ki, M4-7 səviyyədir, maşın maqlarındır, nə bilim, odur, budur, sizlər üçün çalışıram. Bugünkü gündə mən oyundan həz almıram. Doğrudan deyirəm, yəni, bu oyundan mən heç həz almıram. Mən buna iş kimi yanaşıram, gəlirəm evə, axşam video çəkirəm, montajını eləyirəm, yükləyirəm və siz buna baxırsınız, əylənirsiniz. Bu mənim işimdir artıq. Deməzdim ki, mən buradan dəhşətli böyük pullar qazanıram. Xeyr, yəni pul qazana bilərəm, amma dəhşətli pullar qazanmıram. Bunu açıq deyim. Məsələ nə yerdədir? Bir ara düşündüm ki, hər şeyi satacam. Satacam və ümumiyyətlə PUBG oynamayacam, çünki dəstək yoxdur. Dəstək yoxdur. Bir, ikinci məsələ də var, əsas məsələlərdən biri. PUBG Mobile dəbdən düşəcək. Geci tezi dəbdən düşəcək və PUBG Mobile oynamaq maraqlı olmayacaq. Maraqsız olacaq PUBG. Hər şeyin bir müddəti var, hər şeyin bir marağı var. Bu günlərin PUBG-dir, sabahlarım nə bilim filan şeydir, bir gün filan şeydir, helə-elə, hər şeyin öz zamanı var. Bir şey əbədi deyil, yəni heç nə əbədi deyil, bir şey axıra kimi heç vaxt getməyəcək. Ömür belə əbədi deyil, yəni biz nə vaxtsa öləcəyik və bununla söhbət bitəcək. Məsələ nədir? Məsələ odur ki, mən istəyirəm və mən düşünürəm ki, mən kanalı gətirim elə bir səviyyə çatdırım ki, bu kanalda nəinki PUBG, başqa bir oyunlar da olsun, bu kanalda maraqlı vloglar olsun, siz görəsiniz, Toğrul necə yaşayır, Toğrul necə işləyir, Toğrul gedib filan yerdə paraşutdan tullandı, Toğrul əlini aldı, poligonda bir dənə silah, nə bilim, tarilka vırdı göydə, maraqlı-maraqlı vloglar olsun sizlər üçün, maraqlı-maraqlı başqa oyunlar olsun sizlər üçün. Həyatdan, işdən, gücdən, əylənməkdən, traveldan bir videolar olsun. Gedin, misal üçün, Türkiyədə hansısa bir yayınçı ilə görüşüm və onunla söhbət edeyim, maraqlı suallar verim, gətirim, montaj edeyim, sizə göstərim. Mənə bu cür videolar daha maraqlıdır. Nəinki? Nə oldu? Mənə belə videolar daha maraqlıdır. Nəinki oturub bütün günü Erangeldə adam vurmaq. Qardaş, mən sözün açığı sizə açıq deyim, videoda hərdən birdən gedir gəlir. Mən sizə açığı deyim, mən bezmişəm Erangeldə adam vurmaqdan. Mən bezmişəm. Yəni, oyun var, bəli, like gəlir, komentlərdə yazırlar, RP al, UC al. Mən hər şey başa düşürəm, amma sabah PUBG Mobile olmayanda kanal da dayanacaq və mənim illərlə çəkdiyim əziyyət yerə düşəcək və dəyərsiz olacaq.
bu bahalıqdır hesab, bu bahalıqdır cihazlar, bu bahalıqdır kanal, hər şey dəyərsiz olacaq. Ona görə biz hazırlaşmalıyıq, birlikdə sizlə hazırlaşmalıyıq nəyə? Daha da maraqlı oyunlara, kompüter oyunlarına, biz hazırlaşmalıyıq daha maraqlı vloglara. Gedəcəm, iş yoldaşımı götürəcəm, misal üçün götürəcəm hansısa bir dostumu, gedəcəm kartinga maşını sürməyə, gedəcəm rayona, hansısa bir rayonu sizə göstərəcəm, gedəcəm hansısa bir ölkəni sizə göstərəcəm, başqa bir şəhərləri sizə göstərəcəm, başqa ölkələri sizə göstərəcəm. Ümumiyyətlə bu kanalı sırf PUBG-yə bağlamaq istəmirəm. Yəqin məni başa düşürsünüz. PUBG-yə bağlamaq istəmirəm, istəyirəm ki bu kanalda Toğrul Qurbanov, yəni Toğrul adlı bir şəxs olsun, hansı ki hər şeydən paylaşır. Nəinki PUBG. PUBG də olacaq, PUBG də olacaq, Fortnite də olacaq, PlayStation-da PES də olacaq, Forza Horizon da olacaq, Counter-Strike olacaq, nə bilim hala da, nə qədər oyun qaldı. İstəyirsən Valorant olsun, yəni fərq etməz. Oyun qalacaq bu kanalda, amma oyundan da əlavə aktual başqa-başqa maraqlı videolar da olmalıdır, maraqlı oyunlar olmalıdır. Hamı bilir ki, əvvəllər dəbdə Point Blank idi, düzdürmü? Point Blank əvvəl çox dəbdə idi. Hamınız oynamısınız Point Blank. Hanı Point Blank indi? Yoxdur, bəli. Point Blank-ə 0.7 qiymətində hesab pul xərcləyən oğlanlar var idi. Hanı o hesablar? Yoxdur. Başa düşürsünüz? Mən də sözümü ona gətirmək istəyirəm ki, heç nə qalmayacaq. Bu dünyada heç nə qalmayacaq. Hər şeyin öz zamanı var. Və bugünkü gündə biz PUBG Mobile oynayırıqsa, bu maraqlıdırsa, gəlin biz hazırlaşaq başqa videolara da, başqa oyunlara da. Sizinlə birlikdə mən istəyirəm bunu eləyəm. Başa düşürsünüz, sizdən dəstək gəlməsə başqa videolara, mən bunu atacam. Mən açığı deyirəm sizə, əgər doğrudan yalnız PUBG-yə görə, yalnız Erangilə görə bu kanaldasınızsa, təəssüflər olsun ki, UJ kanalı indidən izləmədən çıxardın, unfollow eləyin, çünki bu kanal inkişaf eləməlidir. Hamı inkişaf eləməlidir, mən də inkişaf eləməliyəm. Mən istəyirəm, necə ki, Barış G Türkiyədə cürbəcür oyunları oynayır və minlərlə, 10 minlərlə, 20 minlərlə adam baxır ona, mən istəyirəm ki, Azərbaycanda da biz bunu eləyək. Azərbaycanda çox şey eləmək olar, Azərbaycanda qabağa vermək olar. İnanın mənə, çox maraqlı oyunlar var, çox maraqlı video kontentlər var. Əlimə alacağım, nə bilimi, hansısa bir telefonu, hansısa bir notebooku, hansısa bir planşeti, orada bir oyun oynayacağım, hansısa bir cihaz haqqında sizə danışacağım. Bir sözlə, maraqlı videolar çəkəcəm. O mənim boynuma düşsün, mən maraqlı videolar sizə yarada biləcəm. Amma siz hazırsınızmı bu kanalda PUBG-dən başqa videoları görməyə? Mənə bu lazımdır. Əgər bu videoya doğrudan deyirəm, doğrudan bu videoya dəstək gəlsə, heç olmasa, heç olmasa 5000 like yaxın bir 10 gündə gəlsə, mən biləcəm ki, siz mənimlə hazırsınız qabağa getməyə, inkişaf eləməyə. Amma bu videoya, nə bilim, 5000 adam baxıb, yalandan yola verəcəksinizsə, 40 nəfər kommentdə yazacaqsa, hə, ok, yanındayıq. Yox, qardaş, açığı deyim sizə, bu kanal satılacaq, TikTok hesab satılacaq, PUBG Mobile hesab satılacaq, avadanlıq satılacaq, iPad satılacaq və yerli dibli Energizer PUBG Mobile ümumiyyətlə YouTube platformasından çıxacaq. İnanın mənə, bu cür kanal yoxdur Azərbaycanda, açığı deyim sizə. Məndən güclü oyunçular var, əlbəttə ki var. Bu cür kanal yoxdur. Hansı ki, sizə maraqlı, keyfiyyətli səs, eşitdiyiniz səs bahalı mikrofonla yazılır, qulaqlıqdan yazılmır. Bahalı, yaxşı görüntülər. Hansısa YouTuberi görmüsünüz ki, 1440 keyfiyyətdə YouTube-da video versin? Hansısa bir YouTuberi görmüsünüz, Barıcı və ya Məzarçı görmüsünüz eləsin? Xeyr. 1080 HD-də verirlər. 1440-da mən sizin üçün çalışıram, videoları çəkirəm. Əziyyətdir. Montajları, montajın altında musiqi, düzgün montaj, bunlar editlər, hamısı vaxtdır, hamısı əziyyətdir. Və gördüyünüz maraqlı, keyfiyyətli görüntülər, bu hamısı çalışmalardır. Yəni, mən çalışıram, bunun üzərində işləyirəm və mən istəyirəm ki, sabahların PUBG Mobile öləndə mən yenə də dəbdə qalım, mən yenə də inkişaf eləyə bilən bu kanalda maraqlı-maraqlı videolar çəkən, vainlər tutmuş, nə istəyirsən də, yəni bu kanalda dayanmayacaq, videolar dayanmayacaq, çox maraqlı videolar gələcək. Yenə də mən olacam burada, başqa adam olmayacaq, mən sizlər üçün çalışacam, amma bu kanal artıq PUBG Mobile mövzusunda tək olmayacaq. PUBG Mobile olacaq, amma tək PUBG Mobile olmayacaq.
profil şəkili dəyişəcəm. Öz profil şəkilimi qoyacağım. Buna hazır olmalısınız. Və bu kanalda üzümüzə gələn sentyabr ayına, yəni bugün uca artıq sentyabrın ikisidir. Sentyabrın ikisindən artıq bu kanal yeni videolarına başlayacaq. Yeni videolar, yeni layihələr çox maraqlı olacaq. Amma bir şərtlə sizin dəstəyinizdən asılıdır. Ona görə sizin dəstəyinizdən çox şey asılıdır. Videonu bəyənin, maksimum səmimi kommentlər yazın. Əgər doğrudan mənim yanımdasınızsa, inkişaf eləməyə hazırsınızsa mənimlə birlikdə, mən sizi nəzərə alaraq, sizin maraqlarını da nəzərə alaraq bu kanalı inkişaf elətdirəcəm. Əgər yox, yola verəcəksinizsə bu videonu, heç nə alınmayacaq. Heç nə alınmayacaq, mən gedəcəm öz işimlə məşğul olacağım. Azərbaycanda YouTube olmayacaq, yoxdur və olmayacaq. Ona görə, maksimum bu videonu paylaşın dostlarınızla, sinif yoldaşlarınızla, məhəllə uşaqlarla, hansı ki PUBG Mobile maraqlanır. Doğrudan bu video dəstək gəlsə, mən yenə də sizinləyəm. Amma o vaxta qədər mən düşünəcəm. Mən düşünəcəm, çox güman ki, mənim fikrim YouTube-u atıb getməkdir. Bu videoya gələn dəstəkdən çox şey hazır olar, çox şey həll olunacaq. Ona görə özünüzə yaxşı baxın. Uğurlar hər kəsə. Yeni videolarda çox güman ki, görüşərik. Ona görə özünüzə yaxşı baxın. Dərslər başlayır, əsas odur ki, dərslərinizi oxuyasınız. Ona görə özünüzə yaxşı baxın. Yeni videolarda yəqin ki, görüşərik. Sağ olun.